Bəli, indi deməli Rusiyanın son şansları Ermənistanın daxilində vəziyyəti dəyişməyədir. Ermənistanın daxilində hakimiyyət dəyişikliyinə nail ola bilərmi Rusiya? Çox azdır bu şans. Amma yoxdur demək də mümkün deyil. Nəyə görə? Biraz əvvəl izah elədim. Əvvəlki qüvvələrə yeni qüvvə əlavə olunub. Bu, Qarabağdan getmiş ermənilərin aktivləşə bilmiş hissəsidir. Yəni, Rusiyanın aktivləşdirə bildiyi, hökumətə qarşı qoya bildiyi bir neçə min adam əlavə olunub prosesə. Əslində, biz zaten Qarabağdan ermənilər kütləvi şəkildə gedəndə bunu proqnozlaşdırırdıq ki, Rusiyanın istəyi ilə o oyuncaq qurum təşəbbüs elədi ki, Qarabağ ermənilər kütləvi şəkildə Azərbaycanı tərk eləsinlər. Əslində, heç Azərbaycanın planlarına da daxil deyildi. Azərbaycan hakimiyyəti özü də maraqlı idi ki, müəyyən hissəsi qalsın o adamların. Deməli, onları kompakt şəkildə, hamılıqla apardılar ki, Ermənistanın daxilində hökumət əleyhdarlarının mövqeyini gücləndirsinlər. Bu baxımdan, əlbəttə ki, qüvvələr nisbətinə müəyyən qədər Paşinyanın əleyhinə təsir edib Qarabağ ermənilərinin Ermənistanda siyasət məkanına qayıtmağı. O biri tərəfdən, deməli, uzun illər ərzində Paşinyana qarşı aparılmış işlər onu xeyli dərəcədə gözdən sala bilib. Deməli, bu yaxınlarda ABŞ-ın Respublikaçılar İnstitutu Ermənistanda ətraflı bir sorğu keçirmişdi. Sosial şəbəkə fəalları bəlkə də tanış olublar, amma mən bu sualın cavabına uyğun olan bəzi məqamları o sorğudan demək istəyirəm. Demək istəyirəm ki, sorğu Qərbin keçirdiyi, obyektiv bir sorğudur. Amma o sorğu göstərir ki, Paşinyana etimad göstərənlərin faizi tarixi minimumdadır. 17%-ə düşüb. Yəni, Paşinyanın reytingi heç zaman bu qədər aşağı olmayıb. Baxın, bu Rusiyanın, belə deyək də, o obrazı desək, çörəyinə yağ sürtür. Rusiyanın şanslarını artırır ki, uzun illər davam edən ona qarşı kampaniyalar, o cümlədən Azərbaycan hakimiyyətində bu prosesdə ona vurduğu zərbələr hamısı birlikdə Paşinyanı tarixi minimum həddinə qədər reytingini salıb aşağı. Cəmi 17% ona etimad var. Bəs kimə etimad göstərirlər? Heç kimə. Ermənistan siyasətində belə bir deməli qeyri-müəyyənlik, xaos ictimai fikirdə yaşanır. 17% əgər Paşinyana etibar eləyirsə, 60% heç kimə etibar eləmir və Rusiyanın istinad elədiyi əsas siyasətçi olan Köçəryana da yalnız 2% etibar eləyir. Baxın, deməli Rusiyanı çətinə salan budur. Bir tərəfdən Köçəryanın nüfuzdan salınması onun şanslarını artırır. Daha əvvəlki zamanlardakı kimi böyük bir dəstək yoxdur Paşinyan üçün. Məsələn, Paşinyanı devirmək istəsələr, onu o iqtidara gətirmək üçün meydana toplaşmış 50 min, 100 minlik mitinglərin olacağını indi mən sanmıram. Amma o biri tərəfdən Rusiyanın istinad elədiyi o Köçəryana, burası çox önəmlidir, sən vətənlər, o Köçəryana ki, Ermənistana o dırnaqarası zəfərlər qazandırmışdı, bizim mübahisəsiz torpaqlarımızı da işğal eləmişdi, qoşmuşdu onların hamısını keçmiş Dağlıq Qarabağa, Ağdama qədər, Füzuliyə qədər işğalı genişləndirmişdi, bizim torpaqlarımızın 20%-ni işğalda saxlayırdı, həmin Köçəryana 2% Ermənistan əhalisi etibar edir. Ona görə, deməli, bir tərəfdən Paşinyanın mövqeyinin zəifləməsi Rusiyanı ruhlandırırsa, o bir tərəfdən onların istinad eləməyə başqa bir lider yoxdur. Təsəvvür eləyin ki, Paşinyandan sonra nisbətən tanınmış adamlar da 3-5% reyting olanlar Paşinyanın komandasının yolda üzvləridir. Ya parlamentin spikeridir, xarici işlər naziridir. Deməli, bu adamlar Paşinyanın komandasında olanların hər biri, bu populyar adamlar, Köçəryandan daha populyardırlar. Yəni, Köçəryan o qədər qeyri populyardır. Yəni, Paşinyanı, obrazı desək, hakimiyyətdə saxlayan, Rusiyanın istinad elədiyi Köçəryanın bu qədər qeyri populyar olmalıdır. Erməni xalqı artıq Paşinyanı məmuriyyətlə dəyişmək istəyərdi, amma daha populyar bir siyasətçi olsaydı meydanda və Rusiya Köçəryana yox, bir hansısa bir təmiz adama istinad eləmiş olsaydı orada və s. Ona görə bu baxımdan hesab edirəm ki, Rusiyanın imkanları böyük deyil. Digər maraqlı məsələlər də çıxıb o sorğuda ortalığa. Təsəvvür eləyin ki, artıq söhbət tək Paşinyan məsələsi deyil. Paşinyan demək olar ki, öz missiyasını yerinə yetirib. O erməni xalqının hardasa elə bil ki, biraz obrazı desək, psixoloji terapiyasını həyata keçirdə bilib. O, belə deyək, Rusiya pərəst
və Azərbaycana, Türkiyəyə düşmən münasibətdən xeyli hissəsini sağalda bilib və bu nədə görülür? Təsəvvür eləyin, indi həmin sorğuya görə erməni əhalisinin 34% yalnız Rusiyanı müttəfiq kimi görür, amma 61% Fransanı görür. 61% və 34%. Az qalı 2 dəfəyə qədər fərq var. Hətta ABŞ-ı da 56% müttəfiq görür. Bir neçə il bundan qabaq bunu təsəvvür eləmək olardı mı ki, Ermənistanda əhalinin yalnız 34% Rusiyanı müttəfiq görəcək, 61% Fransanı, 56% ABŞ-ı müttəfiq görəcək. Yəni, hətta Paşinyan hansısa bir formada yox edildi. Yaxşı, bu erməni xalqı axı Fransanı, ABŞ-ı, Avropa Birliyini özünə müttəfiq görür, Rusiyanı görmür. Artıq başlar dəyişib, təfəkkür dəyişib. Onlar artıq görüblər hansı perspektivlər yaranır Ermənistan üçün, əgər o Avropaya inteqrasiya başa çatsa. Elə növbəti suallar da bunu ortalığa qoyur. Yenə də həmin sorğu göstərir ki, deməli, ABŞ-la hazırki siyasəti, Ermənistanın hazırki siyasətini, ABŞ-la olan siyasətini ölkə əhalisinin 89% bəyənir. Avropa Birliyi ilə hazırki siyasəti 87% bəyənir. Bilirsiniz, bu nə qədər böyük bir çoxunluqdur? Məsələn, mən bilirəm ki, Gürcüstan həmişə fəxr edirdi ki, Gürcüstanın avro-inteqrasiya tərəfdarları bütün zamanlarda 80%-in üzərində olur. Həqiqətən də Gürcüstanda iqtidarlı müxalifətdə artıq neçə illərdir, neçə 10 illiklərdir ki, əhali avro-inteqrasiyaya alternativ görmür. Ona görə də o Rusiya-pərəst siyasət orada heç vaxtı 5-10%-dən artıq səs toplaya bilmir. Və ona görə də Gürcüstan siyasətində o elitada onlar əriyib yoxa çıxdılar. Deməli, Gürcüstanda bir 80%-lik avro-inteqrasiya tərəfdarları hər zaman vardı. İndi Avropa Birliyi ilə Ermənistanın hazırki siyasəti, nədir bu hazırki siyasət? Düzdür, sual birbaşa deyil ki, Avropa Birliyinə üzvlüyü dəstəkləyirsiniz, yoxsa namizədliyi dəstəkləyirsiniz? Sual bundan ibarətdir ki, Ermənistan-Avropa Birliyi arasındakı hazırki siyasəti necə qiymətləndirirsiniz, dəstəkləyirsinizmi? 87% deyir ki, dəstəkləyirəm. Bəs hazırki siyasət də Ermənistan-Avropa Birliyinə sürətli inteqrasiya siyasətidir. Hal-hazırda ermənin nazir müavinləri Avropa strukturlarında vizasız gediş-gəliş məsələsini danışırlar. Onunla məşğuldurlar. Ermənistanın daxilinə qoyulacaq sərmayələrin müzakirəsi gedir. Ermənistanın ayrı-ayrı sektorlarının gücləndirilməsi məsələsi gedir. Söhbət təkcə təhlükəsizlik və hərbi sektordan da getmir. Artıq, deməli, Ermənistanda ayrı-ayrı iqtisadi sektorların Rusiyadan qoparılıb Avropa Birliyinə bağlanması prosesi gedir. Yer gəlmişkən, Azərbaycan hakimiyyətinin, belə deyək, bunu etiraf eləyək ki, məharətlə Azərbaycanda gözdən sala bildiyi, özü də əsaslar müəyyən vermişdi, amma biraz da onu abartdı Azərbaycan hakimiyyəti. Macron maraqlı təklifə çıxış edib. Avropa Birliyi və Cənubi Qafqazın enerji şəbəkəsi birləşdirilsin. Baxın, yəni Cənubi Qafqazın Avropaya bağlanmasının daha bir addımı. Vahid enerji şəbəkəsi. Bu, əlbəttə ki, ilk növbədə Ermənistanın işinə yarayar. Amma prinsip etibarilə bizim üçün də yaxşı xəbərdir. Çünki, indi mən bu fikri səsləndirim, deməli, qısaca keçmək istəyirəm, bizə də təsiri ilə bağlı. Bütün bu səbəblərdən erməni xalqı avrointeqrasiyadan yana olduğuna görə, erməni xalqı artıq Rusiyaya etibar etmədiyinə görə, ABŞ-la Avropa Birliyi ilə NATO ilə əməkdaşlığı yüksək qiymətləndirdiyinə görə, artıq hətta nəzəri cəhətdə, deməli, Paşinyanın devrilməsi də, onun demək ki, öldürülməsi də Rusiyanın tam olaraq uzun müddətli planlarını həyata keçirilməsinə əsas yermir. Artıq erməni əhali öz daxili qərarını verib, Rusiyadan qopmaq, Avropa olmaq qərarını verib. Amma bu demək deyil ki, daha heç bir risk almır. Hesab edirəm ki, Rusiya bundan sonra, bu şans böyük deyil, bir neçə faizlik ehtimal ola bilər ki, Ermənistanda nəsə eləsin, bu yalnız və yalnız hərbi güc hesabına ola bilər. Yox, oradakı, o gümrüdəki hərbi hissənin Ermənistanı işğal etməsi yox, o qeyri-mümkün söhbətdir. Nədən gedə bilər söhbət? Deməli, Ermənistanın içində də hansısa bir satqın polkovnik tapmaq, tak ki, Rusiyaya bağlı, Geruya bağlı, hərbi hissələrdə qiyam qaldıra biləcək güc tapmaq. Bax, bu sonuncu variantdır Rusiyanın eləyə biləcəyi və yer gəlmişən Azərbaycanlara yaxşı tanış olan Ohanyan, keçmiş müdafiə naziri, məhz Paşinyanın
Qazaqın dört kəndini azad edin, oradan köçün, o torpaqları biz Azərbaycana qaytarmalıyıq. Sözündən sonra orduya açıq müraciət edib ki, Paşinyanı eşitməyin, çıxmayın orada. Açıq aşkar itaətsizliyə çağırır. Bu Ohanyandır, keçmiş müdafiə naziridir. Amma Ohanyanın sözü hansısa bir hərbi hissələrdə reaksiya doğursa, o zaman Köçəryan, Sarkisyan başqaları da qoşular bu prosesə. Bir müddət bundan əvvəl xatırlayırsınız, Ermənistan ordusunun baş qərargah rəisi qoşulmuşdu bu prosesə. Onu vaxtında yaxşı uzaqlaşdıra bildi Paşinyan. Beləliklə, Rusiyanın indi sonuncu vasitə əlində ola bilər, ancaq vaxtı ilə Rusiya hərbi kəşfiyyatının, Qeyrunun Ermənistan ordusunda ciddi bir komandir yetişdirə bilib, yoxsa yox. Yəni, təsirli mənada ciddi, həm də satqın. Birbaşa Ermənistanın maraqlarını Rusiyaya qurban verəcək. Rusiyanın maraqları təmin olunsun deyə Ermənistanı xaosa sürüşləyəcək. Ermənistanın bugün qarşısında açılmış o Avropa qapılarını, Taybatay açılmış o qapıları bağlayıb, təzədən Rusiyanın demək, forposuna çevirəcək. Hansısa bir komandir çıxsa ortalığa, orada çevriliş eləsə, nəzəri cəhətdən, o zaman Rusiya prosesi bir müddət önləyə bilər. Bu sonuncu ehtimaldır və mən açığı bu ehtimalın 1-2%-dən artıq olduğunu düşünmürəm. Deməli, mənim hesabımıma görə 98-99% Ermənistanda hakimiyyət dəyişikliyini Rusiya eləyə bilməyəcək, Azərbaycanla Ermənistan arasında yeni bir savaşı da eləyə bilməyəcək və ümumiyyətlə regionun Avropaya inteqrasiyası mənim fikrimcə artıq qarşısı alınmaz prosesdir.